Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Azərbaycanlı reportyor Əvəz Hafizlini öldürməkdə təqsirləndirilən Əmrullah Güləliyevə hökm oxunub. Hökmə əsasən Əmrullah Güləliyev 9 il 6 ay həbs cəzasına məhkum edilib. Hafizlinin dostları isə verilən hökmü ədalətsiz hesab edir. Qeyd edək ki, reportyor Əvəz Hafizli cari ilin fevral ayının 22-sində öz əmsi oğlu Əmrullah Güləliyev tərəfindən qətlə yetirilib. Məhkəmədə hakim bildirdi ki, cinayətkar yəni Əmrullah Güləliyevin əməllərində bir neçə yüngülləşdirici hal var. Bunlardan biri odur ki, o cinayəti törədəndən sonra özü gedib 12-ci bölməyə təslim olub. Həmçinin cinayət aləsini də təqdim eləyibdir polisə və əməlindən məhkəmədə peşman olduğunu bildirib. Bunu nəzərə alıblar. Onun yaşadığı yer üzrə müsbət xarakterizə olunduğunu və ilk cinayət törətdiyini də yüngülləşdirici hal kimi sayıblar. Həmçinin qarşı tərəfin, yəni zərər çəkən hüquqi varisi, Əvəzin qardaşı, onu yani onunla barışdığını deyib, ona ən aşağı yani 7 il cəza verilməsini istəyib. Yani onun barışığını da yüngülləşdirici kimi bir amil kimi nəzərə alıblar və qeyd ediblər ki, onun əməllərində ağırlaşdırıcı heç bir hal qeydə alınmayıbdır. Buna görə də 9 il 6 ay hökm verilibdir. Yəni bu cinayət maddəsi üzrə 120.1 ilə ən aşağı hədd 9 ildir. Demək olar ki, ən aşağı həddi veriblər 9 il 6 ay və cinayətkar da peşman olduğunu bildirib. Deyib ki, biz 3 qardaş böyümüşük, 3 qardaş kimi böyümüşük. Belə başa düşdüm ki, Əvəzi onun qardaşını və özünü nəzərdə tutaraq bunu dedi. Və sair güya peşman olub. Amma yəni mənim şəxsi mövqeyimə qalanda qəti şəkildə nə maddə ilə razı deyiləm, nə də ağırlaşdırıcı halların olmaması ilə razı deyiləm. Birinci növbədə ona görə ki, adam nifrət cinayəti törədibdir və özü də qeyd edib ki, Əvəzi sırf orientasiyasına görə, kimliyinə görə qətlə yetirilibdir. Yəni Əvəzin heç bir ona hər hansı bir münaqişəsi olmayıb. Sadəcə var olduğu üçün, kim olduğu üçün adamı öldürüb və bu ağırlaşdırıcı hal sayılmayıbdır. Bir də ki, o qeyd eləmişdi ki, yatan yer də vurub, istintaqa ifadəsində belə deyirdi də. Bu da yəni ona köməksiz vəziyyətdə xəsarət yetirməkdir, amma bunu da bu maddəni də qeyd eləməyibdilər. Sadəcə 120.1-lə demək olar ki, ən aşağı cəzanı ona veribdilər ki, bundan qəti şəkildə razı deyil. Qərardan apellyasiya ilə bağlı bir məlumatınız var sizin? Apellyasiyanı yalnız vəkil verə bilər, amma onun hüquqi varisi vəkil tutmaqdan, yəni bizim təklif elədiyimiz vəkili tutmaqdan imtina edib və şikayəti də yoxdur. Ona görə mən bilmirəm. Hüquqi varis gəlmədi məhkəməyə, dedi ki, mən sözümü demişəm. Ona görə orada nə qərar çıxardılsa, yəni özünüz bilərsiniz, gəlmədi məhkəməyə.